Vay vay vay. Gözle beğen lan canap canap gözle beğen. Hatta ne gözle beğen. Öz çizimler. Asıttılar ha. Maşallah. İran'ı bürümüş etiraz aksiyaları bugün səhər saatlarından da davam edir. Görüntülər Güney Azərbaycanın Təbriz şəhərindəndir. Qeyd edək ki, etiraz aksiyaları Məhsa Əminin İrfan polisi tərəfindən öldürülməsi ilə başlamışdı. Artıq aksiyalar siyasiləşib. Xüsusilə də Güney Azərbaycanda etirazçılar azadlıq, ədalət, milli hökumət şüarları səsləndirirlər.